Salam, yeniden görüşünüzə gəldik. Bu dəhvəlişi Bədi Gilməz Közlə Milli Komandan üzvü Nərimin Bayramova ilə birlikdə təqdim edəcəyik. Yaxın eləşin, idman gimnastikadan başlayıb efirləri. Salam Bakı! Hala Baku! Selam Bakı! Zdravəy Baku! Ahoy Baku! Slavos Baku! Hay Baku! Привет Baku! Çao Baku! Hola Baku! Oy Baku! Burada olmak nece de hoşdur! Milli Gimnastika Arenası ise mühteşemdir. Burada yarışmaçlar çok istedik. Dünya Çempiyonatına çok hazırlaştık. Artık kazanır. Aerobik olduklarının dinamik çıkışları. Bizi darmaga oynayacağız. Somoga sukses. Başarılar. Успех. Hodně štěstí. Sekmes. Umurlar. Good luck. Удачи. И бока лу, бурага. Бола сорти. Буэна суэрте. Идман гимнастикадан башлайыр. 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 İdman gimnastikadan başlayır. İdman gimnastikadan başlayır. Çəkiliş qrupumuz Tokyo Yay Olimpiya oyunlarında iştirak edən gimnastlarımızla görüşür. İndi sizə gimnastlarımızın olimpiyada ilə bağlı təəssüratlarını çatdıracağıq. Tokyo Yay Olimpiya oyunlarında qadın idman gimnastikası üzrə yarışlarda çıxış edən Marina Nekrasova təəssüratlarını tamaşaçılarla bölüşüb. Gimnastımız finala vəsiyyə qazanmaq imkanı yüksək olduğu sevimli aləti dayaqlı tullanmada səhvə yol verib. Bu səbəbdən də Marina finala yüksələ bilməyib. Olimpiyada iştirak etmək qeyri-adi hisslərdir. Böyük idman bayramının bir parçası olmaq gözəldir. Azərbaycandan qadın idman gimnastikasında olimpiyada iştirak edən ilk gimnast olduğuma görə şadam. Olimpiyada bütün rəqiblər güclüdür. Ona görə çətin hərəkətlərdən ibarət çıxış hazırlamışdım. Hərəkətin icrası zamanı səhvə yol verdiyim üçün finala çıxa bilmədim. Dünyanın ən güclü idmançılarının Olimpiya mükafatları uğrunda gərgin mübarizə apardığı yarışlarda təmsilçimiz İvan Tixnov da iştirak edib. İlk Olimpiya təcrübəsini yaşayan gimnast çox növçülükdə 66 idmançı arasında yarışıb. Bu mənim ilk olimpiyadam idi. Hər idmançıya olimpiyada iştirak etmək qismət olmur. Yaponiyada saat fərqinə öyrəşməyə nail oldum. Məşqçilərim və federasiyanın dəstəyini hiss etdim. Çox istərdim Parisdə keçiləcək növbəti olimpiyadaya lisensiya qazanım. Yaponiyada keçirilən 32-ci yay olimpiya oyunlarında bədii gimnastika üzrə yarışlar da baş tutdu. Fərdi gimnastların təsnifat yarışlarında yay universiadasının 2-qat gümüş medalçısı, İslam həmrəyliyi oyunlarının mükafatçısı olan Zöhrə Ağamirova da iştirak etdi. 19 yaşlı Zöhrə Azərbaycan gimnastika tarixində olimpiya oyunlarında bədii gimnastika üzrə fərdi proqramda iştirak edən ilk Azərbaycanlı gimnast oldu. Mən çox şadam ki, olimpiya oyunlarına lisensiya qazana bildim və belə bir böyük yarışda çıxış etdim. Həyəcan biraz var idi, amma buna baxmayaraq çalışdım özümü toplayıb, yaxşı çıxış edim. Azərbaycanın qrup hərəkətləri komandası da 2 proqram üzrə çıxış etdi. Komandamız 2 çıxışın cəminə əsasən 74.350 xal toplayıb. Bizim ilk olimpiyadamız idi. Biz çox şadıq ki, biz bu olimpiya oyunlarında iştirak etdik. Olimpiyada ən güclü idmançılar iştirak edir və olimpiyada çıxış etmək özü çox böyük bir uğurdur. Biz bilirik ki, olimpiya oyunları bir il təhirə salınıb və buna görə də biz daha da çox işləyirdik. Öz kompozisiyalarımızı hər gün daha da çətinləşdirirdik və onun üzərində işləyirdik. Öz üzərimizdə də çoxlu işləyirdik. Biz hal-hazırda qabaqdan gələn dünya çempionatına hazırlaşırıq. 27-31 oktyabr tarixində keçiriləcək və bildiyimiz kimi olimpiya oyunlarının keçirildiyi ölkə Yaponiya. Dünya çempionatında da Yaponiyada iştirak edəcəyik və biz çalışacağıq ki, dünya çempionatı layiqincə ölkəmizi təmsil edək. We'll be right back.
Təsəvvür edin, masalda gimnastika məşqlərinə başlayırsan. Bir müddət sonra səni dünyanın ən gözəl komplekslərindən biri, Bakıdakı Milli Gimnastika Arenasına dəvət edirlər. Bağır Məmmədovun həyatı bir məşqin nəticəsində dəyişdi. Masalıda kişi idman gimnastikası məşqlərinə yazılan Bağır Məmmədov qısa müddətdə məşqçilərin diqqətini cəlb edir. Yaşıllarından yüksək fiziki hazırlığı ilə fərqlənən Bağır Bakıya Milli Gimnastika Arenasına dəvət olunur. İlk dəfə valideyni gətirəndə Bagiri masalı idman kompleksinə Bagi üzərində baxış kəsirdim. Ardısa Bagirin öz istedadı vardı, o bir uşaqlardan istedadına görə fərqlənirdi. Ən diqqət cəlb etdiyi uşağın güclü olmağı, istedadlı olmalıdır. Bir də ki, o bir uşaqlardan çox fərqlənir gücünə görə. Bir məşq demək olar Bağırın həyatını müəyyən mənada dəyişir. Masalıdan paytaxta dəvət olan gimnast dünyanın ən gözəl arenalarından biri. Yığma komandanın üzvlərinin məşq etdiyi Milli Gimnastika Arenasında hazırlıq keçir. Turnikdə dartılmağı öyrəndi, əllər üstündə dayanmaq, şpagatlar çox maraqlıdır. Uşaqlar, özündən böyük uşaqları gördükdə, yığma komandanın idmançılarını gördükdən sonra çox həvəsi artıb bu idman növünə. Potensialı var hal-hazırda. Biz dərimizdən gələn edəcəyik ki, Bagir gələcəkdə çox güclü idmançı olsun. Özü də çalışmalıdır bu öz üzərində. Bağırın arzuları çoxdur. Ən əsas gələcəkdə gimnast olmağı və Milli Gimnastika Arenasında milli komandanın üzvü kimi məşq etməyi arzulayır. Gimnastika çox böyükdür, qəşəkdir. Yəni mən gimnast olmaq istəyirəm. Şpaqat atmayı öyrənir, sağ sol, əl üstə qalmayı öyrənir. Gim vurmayı bəzərəm, pres eləməyi bəzərəm. Ən böyük arzum güclü gimnast olmaq. Qeyd edək ki, Bakıdakı hazırlıqdan sonra məşqçi heyəti Bağır Məmmədovun məşqlərini nəzarətdə saxlayacaq. Mən bugün sizi aerobika gimnastikası ilə tanış edəcəm. Aerobika gimnastikasında 7 kateqoriya var. Onlardan 3-ü haqda sizə məlumat verəcəm. Bunlar kişi və qadınların fərdi çıxışları, üçlüklər və cütlüklərdir. Kişi və qadınların fərdi çıxışlarında 10 çətinlik elementi mövcuddur. Üçlüklərin tərkibi isə müxtəlif ola bilər. Bu çıxışlarda da 9 çətinlik, 1 piramida və əməkdaşlıq elementi mövcuddur. Tüm kateqoriyalarda minimum 8 birləşmə və keçid elementləri olmalıdır. Aerobika gimnastikasında 1, 2, 3, 4, 5, 6, 7 addım növü var. 1 addım, 2 qaçış, 3 dizlərin qaldırılması, 4 yerlənmə, 5 ayaqlar aralı, ayaqlar birlikdə duruş vəziyyətinə tullanma və ya jumping jack, 6 irəli atılma və sonuncu 7 sıçrama. Bütün elementlər 4 əsas qrupa bölünür. A qrupu dinamik qüvvə elementləri, B qrupu statik qüvvə elementləri, C qrupu tullanmalar və nəhayət D qrupu müvazinət və çevikliş elementləri. Bu dəfəlik bu qədər. Bugün sizə Elmiradan danışmaq istəyirik. Gimnastikaya böyük marağı olan 3 yaşlı Elmira evdə tək başına gimnastika hərəkətlərini təkrarlayır. İnanmırsınızsa özünüz baxın. Sizə balaca Elmira Nəsibovadan danışmaq istəyirik. Bütün qohumlar, nənə və baba qızcığazın gimnastikaya olan həvəsindən danışır. Artıq bir ildir, demək olar ki, gün ərzində 2 saat, 3 saat videolara baxır və o videoları tətbiq eləməyə başlayır. 3 yaşlı Elmira evdə tək başına gimnastika hərəkətlərini təkrarlayır. İnanmırsınızsa, özünüz baxın. Balaca Elmira televizorda bədii gimnastika məşqlərinə baxır və onları təkrarlayır. 3 yaş olmasına baxmayaraq, uşaq ayaq və əl hərəkətlərini müəyyən mənada oxşatmağa nail olub. Şpada qaçır, özü videoda baxır, necə olursa təbii ki, orada gimnast müəllimi vasitəsi ilə tələbələri öyrədir. Mən də o professional şəkildə onu bilmədiyimə görə onunla məşğul ola bilmirəm. Bu alətlərdən ən sevdiyi halqa. Halqanı da özü aldırıbdır, yəni idman mağazasından
topu da halqanda. Yaşlılardan fərqli olaraq Elmira üçün əsl istirahət gimnastika məşqləridir. Buna görə də atası Elnur uşağın istəyinə uyğun olaraq övladına halqa və top almağa məcbur olub. Valideynləri gələcəkdə Elmiranın peşəkar məşqçilərdən gimnastikanın sirlərini öyrənməsini arzuluyor. Biz artıq qərar gəlmişik ki, istəyərdik 3 yaş tam olub Elmiranı peşəkar şəkildə bədii gimnastikaya yazdıraq və bu idman sahəsi üzrə davam eləsin. Ölkəmizin ən böyük gimnastika məktəblərindən biri Ocaq Sportda məşqlər davam edir. Artıq burada gimnastikanın 8 növü üzrə məşqlər keçirilir. Ölkəmizin əsas gimnastika məktəblərindən biri Ocaq Sport Klubunda məşqlər bərpa olunub. Pandemiya qaydalarına uyğun keçirilən hazırlıqlarda uşaqlar gimnastikanın 8 növü üzrə məşqlərdə iştirak edir. Bədii gimnastika, akrobatika, aerobika, kişi idman gimnastikası, qadın idman gimnastikası, batut, gimnastika hamı üçün və parkur idman növü. Bu 8 idman növü hal-hazırda bizim Ocaq Sport Klubunda fəaliyyət göstərir və valideynlər gün keçdikcə yaxınlaşırlar və uşaqlarını bu idman növlərinə yazdırırlar. Klubun məqsədi gimnastika növlərini inkişaf etdirmək, onları təbliğ etmək və yığma komandalar üçün yüksək səviyyəli idmançılar hazırlamaqdan ibarətdir. İlk olaraq 4 və 6 yaş arası uşaqları seçirik professional idman növlərinə. Bu uşaqlar 7, 8, 9 yaşına kimi bizim klubumuzda məşqlərini keçirlər və sonra milli komanda baş məşqçi tərəfindən çağırılırlar gimnastik arenasına. Milli gimnastik arenasında bu uşaqlara baxırlar və əgər uşaq milli gimnastik arenasında milli komandaya yaranacaq qədər artıq gücünü toplayıbsa, bütün kriteriyalara uyğundursa və o zaman milli gimnastik arenasının belə deyim milli komandada başlayırlar məşqlərini davam etdirməyə. 2013-cü ildə yaranan Ocaq Sport Klubunda hazırda gimnastikanın 8 növü üzrə məşq etmək üçün bütün şərait yaradılıb. Mütəmadi olaraq klubda məşqçilər tərəfindən seçimlər aparılır və tələblərə cavab verən gimnastlar yığma komandalara dəvət olunur. Verilişimizin qonağı Tokyoda Azərbaycana medal qazandıran güləşçilərimiz olacaq. Olimpiadanın gümüş medalçısı Maria Stanik və gümüş mükafatçı Hacı Əliyev ilk dəfə milli gimnastika arenasında qonaq olub. İdman gimnastikadan başlayır verilişinin bu dəfəki qonağı Tokyo yay olimpiya oyunlarında tarix yazan idmançılarımızdır. Söhbət Tokyoda bürünc medal qazanmaqla 4 qat olimpiya mükafatçısı olan xanım güləşçi, 8 dəfə Avropa və 2 dəfə dünya çempionu Maria Stadnik və Tokyo olimpiadasında gümüş medal layiq görülən sərbəst güləş üzrə 3 dəfə dünya və Avropa çempionu Hacı Əliyevdən gedir. İlk dəfə milli gimnastika arenasına gələn güləşçilərimiz
kompleksdeki şəraitə valeh oldu. Baş məşqçi Mariana Vasilyevnanın dəvətini qəbul edərək arena ilə tanış oldum. Qızım Ukraynada idman gimnastikası ilə məşğul olur. Onun məşq etdiyi yeri görmüşəm. Şəraiti müqayisə etmək düzgün deyil. Sizdə çox mükəmməl şərait yaradılıb. Azərbaycanda olan zallarda idmançı rahat şəkildə məşq edə bilər. Müsahibə zamanı 3 qat dünya və Avropa çempionu Hacı Əliyevin karyerasının əvvəlində gimnastika ilə məşğul olduğunu öyrəndik. Mən gimnastika ilə məşğul olmuşam, bəlkə də bunu çoxları bilmir. Uşaq vaxtlarında atam bizi, qardaşım və məni bizi bir il ərzində biz gimnastika getmişik. Müəllimimin adı yadımda qalıb, Timur müəllimin biz yanına getmişik. Bəlkə də o məni tanımır, çünki biz çox balacaydıq onda. Bakı gimnastika məktəbi sahildə olan gimnastika məktəbində idman gimnastikası. Yəni bir il ərzində getmişik və belə deyim də ümumiyyətlə idman hər bir idmançı idmana başladığı zaman uşaq yəni vaxtlarından 5-6 yaşlarından bizə də bugün soruşanda biz deyirik ki, ilk növbədə gimnastika qoymaq lazımdır və mənə elə gəlir ki, professional bir idmançının başlanğıc üçün ən yaxşı olan yəni gimnastikadır ilk idman. Maria kiçik yaşlarında bəzi gimnastika hərəkətlərini mənimsədiyini söyləyir. Çünki kiçik yaşlarında uşağa əvvəlcə gimnastika hərəkətləri öyrədilir. İdmana gəldiyim zaman seçimim olmuyor. Yaşadığım yerdə ya güləşlə məşğul olmalıydım ya da rəqslə. Amma uşaq idmanla məşğul olmağa başlayan zaman məşqçilər akrobatika və ya gimnastika hərəkətlərini yerinə yetirməyi tapşırırlar. Gimnastika uşağın bədənini daha çətin hərəkətlərə hazırlaşdırır. Hazırda Maria Stadin qızı gimnastika ilə məşğul olur. Onun sözlərinə görə idman istənilən növü gimnastikadan başlayır. Kiçik yaşlarında uşaqlara elastik olmaq üçün gimnastika çox vacibdir. Mənim qızım əvvəlcə bədii gimnastika ilə məşğul oldu. Orada ayaq hərəkətlərini öyrəndi. İndi idman gimnastikasına gedir. Bir müddət sonra isə güləşə yazılmaq istəyir. Gimnastika sayəsində bədən möhkəmlənir. Sonra isə istənilən idman növü ilə məşğul olmaq olar. Ona görə idman həqiqətən gimnastikadan başlayır. Bu fikirlə razıyam. Hacı Əliyev gimnastikan olimpiya növləri ilə daha çox maraqlanır. Ona görə valideynlərə olimpiya proqramına daxil olan gimnastika növlərinə maraq göstərməyə məsləhət görür. Gimnastikaya getdiyimiz zaman biz saltoları belə deyək, bilmirdim mən. Tam olaraq əzələlərin belə deyək, tam aça bilmirdik və artıq bir ildən sonra belə deyim ki, yəni ilk getdiyimiz bir ayda biz eləmədiyimiz şeyləri artıq ikinci, üçüncü ayda eləyirdik. Və mütləq şəkildə lazımdır, amma düşünürəm ki, hər kimsə evladını gimnastika qoyursa əgər, yəni gələcəkdə professional bir idmançı olsun, istəyirəm ki, olimpiya idman növünə qoysun. Milli gimnastika aynasında olduqları zaman Maria və Hacı gimnastlara yaradılan şəraiti ən yüksək səviyyə kimi qiymətləndirdi. Elə buna görə çempionlar bir müddət özlərini gimnast kimi təsəvvür etmək istədi. İdman gimnastikadan başlayır. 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 Verilişimiz sona çatdı. Çalışın, idmansız qalmayın. Ev şəraitində də idman etmək mümkündür. Unutmayın ki, idman gimnastikadan başlayır. Bugün bizim üçün dəyərli bir gündür. Bugün sizin ad gününüzdür. Mehriban xanım, sizi ürəkdən təbrik edirik. Biz sizə uzun ömür və can sağlığı arzulayırıq. Bizim üçün yaratdığınız gözəl şəraitə görə təşəkkür edirik.
Dünyamızda sizin kimi gözəl insan olmağa qürur verirdi. Əziz və dəyərli mehman, dəstəyiniz üçün sizə təşəkkür edirik.